izleyiciler lövhədə gördüyümüz məsələnin həllinə başlayır. Çevrəmizə verilir, kəsişən qatarlar verilir, 90 dərəcə bucaq altında kəsişirlər, bura məlum, bura məlum, bura məlum, xaricə çəkilən çevrənin radiusunu tapmaq tələb olur, burada göstərmişəm. Bunu silin, bizə bu problem yaratmasın. Buraya bir x qoysaq, xəstəni hamımız bilirik, bir də bir m nöqtəsi göstərsəm, AM-in Elə yəni, AM-in DM hasili bərabərdir DM-in MC-yə. Gətirib burada yerinə qoysaq, 3x bərabərdir 2 bura 6, x də bərabərdir 4. Bunu burada göstərək, dərhal bu üç bucağı birləşdirək. Bu gördüyün üç bucaq, ABC üç bucağında kifadör terimi tətbiq edir. Buradan epitonuzu tapa bilərik. 4'ün B'si bərabərdir. Kök altta 52, o da bərabərdir. 2 kök altta 13. Yəni, buranı tapdım. Buranı da həmin qayda taparam. AC bərabərdir. Kök altta 45, o da bərabərdir. 3 kök altta 5. Bunu da tapmış oldum. Həmin bu bucağın sahəsini də tapaq. Daha doğrusu burada ilahiyyə göstərim. 7, 2 kök altında 13, 3 kök altında 5. Kündürlüyü də 6. Bunun sahəsini asanlıqla tapa bilərik. Oturacaq ilə kündürlüyü hasilinin yarısı. Xaricə çəkilən çevrənin də sahə radius üstünü bilirik. 4, S gətirək yerinə qoyaq. S-ə 21 tapdım. A, məndə 2 kök altında 13'dür. B, 3 kök altında 5. C'də 7. Bunu da ixtisar eləsək, 7 ilə gedər 12 qalar, məxrəşdə qalar 2. Burada da qalar kök altında 65. Yəni, biz